Bismillahirrahmanirrahim. Salam əziz tələbələr. İslam etiqadı dərsindəyik, əqaid dərsindəyik. Yadımızdadırsa Allah tohid bəhsindəyik. Allahın zatı və feili sifətlərindən giriş eləmişdik, danışdıq. Deməli, dedi ki, Allahın sifətlərini adətən əqaid alimləri, kələm alimləri zati və feili olaraq iki yerə bölürlər. Zati sifətlər olar idi ki, Allahın zati ilə əlaqəlidir və ondan başqası nəzərdə tutulmur. Ki, keçən dəfə o sifətlərdən danışdıq və əqli və nəqli dəlillərlə ispat elədik ki, doğrudan da bunlar Allahın zatında var və Allahın zatı belədir. Sonra feili sifətlərdən danışdıq. Dedi ki, feili sifətlərin adını seçdi. Dedi ki, feili sifət Allah və qarşısındakı olan məxluqa nisbətdə nəzərə gələn həmin o sifətdir. Məsələn, Allah xalikdir, yaratdığı məxluqdur, ortadan bir xaliqiyyət sifəti gəlir ki, o həmin feili sifətdir. Allah ruzu verəndir, məxluq ruzu yiyəndir, ortadan bir razıq sifəti gəlir. Yəni, qarşı tərəf nəzərə alınaraq o nisbətdən alınan sifətə feili sifət deyilir. Bu günlərim Allahın bir neçə dənə feili sifətləri barəsində danışacaq. Birinci feili sifət alimlər təkəllüm sifətini deyirlər. Təkəllüm sifəti danışmaq deməkdir. Allahın danışmaq sifəti. Danışmaq o vaxt baş verir ki, qarşı tərəf olur və Xaliq öz bəndəsinə nələrdənsə xəbər verir. Bəli. Ümumiyyətlə, bir neçə dənə ayəni oxuyum sizə. Daha doğrusu bir ayəni oxuyum. Buyurur ki, Allah Musa ilə xüsusi bir tərzdə danışdı. Yəni, aləmlərin Allahı danışdı. Danışdı sözü həmin Allahın o mütəkəllim, təkəllüm sifətindəndir. Başqa bir ayda bu ki, heç bir bəşər övladına Allahla danışmaq müyəssər olmaz. Allah isə onlarla ancaq vəhlə, pərdə arxasından və yaxud danışar və yaxud da bir elçi göndərər. Burada isə aləmlərin Allahının danışmağı üç növə, üç ayə, üç növdə izah edir. Birincisi deyir ki, onlarla vəhlə danışar. Vəh, yəni qəlbə ilham etməklə. Bəzi peyğəmbərlərinə Allah sözlərini onun qəlbinə ilham etməklə danışıb. Yəni, öz sözünü ona belə çatdırıb. İstəyirsə, burada bir məsələni nəzərə çatdırım, ondan sonra mövzumuzu davam edək. Ümumiyyətlə, danışmaq nə deməkdir? Allahın mütəkəllim sifəti olması nə deməkdir? Bilirik ki, danışmaq insanlara aid olan bir xüsusiyyətdir. İnsan hətta heyvanlara da aid deyil, hətta digər canlılara da aid deyil. Danışmaqda məqsəd budur ki, insan danışmanın əslində fəlsəfəsində nə yatır? Danışanda insan öz fikrini qarşı tərəfə çatdırır. Yəni, mən nə demək istəyirəmsə, onu qarşı tərəfə çatdırmağıma təkəllüm deyilir. Yəni, danışmaq deyil. İndi insanda danışmaq bu cürədir, heyvanların müxtəlif növlərində bir cürədir. Yəni, filan heyvan da birdən desək ki, danışdı, yəni, onlar bir-birlərini başa düşdü anlamında desək, səhv də deməmişik. Baxmayaraq ki, insanlar danışmaq deyəndə, indi mənim danışığım kimi məsələni nəzərə gətirirlər. Ona görə də təkcə belə nəzərə alsaq, bu danışmağa Allaha nisbət vermək olmaz. Çünki bu danışma ancaq insana məxsusdur və aləmlərin Allaha mücərrət varlıqdır. O belə danışmaq kimi naqisliklərdən münəzzəhdir. Bu danışmaq məxluqda kamal olduğu surətdə aləmlərin Allahında belə şeylər nöqsandır. Ona görə də Allah belə şeylərdən münəzzəhdir, paçdır. Bəs yaxşı, nə deməkdir axı Quran buyurur ki, Allah danışdı. Danışmaqdan məqsəd bayaq dediyim kimi, şəxsin öz fikirlərini qarşı tərəfə ötürməz. Ona görə də burada üç növ danışmaqdan danışılır. Yəni, danışdı, yəni fikrini, istəyini ona çatdırdı. Yəni, nə demək istəyirdi, ona nə məlumat verəcəksə qarşı tərəfə çatdırdı. Buna danışmaq deyərlər ki, aləmdən Allaha buyurur ki, Allah onlarla ancaq vəhlə, yəni qəlbə ilham etmək şəkilində. Vəhyi alimlər belə yazırlar ki, qəlbə ilham etmək.
Yəni alimlərin Allah bəzi peyğəmbərlərinə, bəzi kəslərin qəlbinə ilham edir. Yəni onlara bir həqiqəti xəbər verir və yaxud da bir məsələdən xəbər verir və s. və ilə axır. Buna qəlbə ilham deyərlər. İkincisi pərdə arxasından. Necə ki Allah Musa ilə danışdı. Allah bilirsiniz ki Musa peyğəmbərlə Musa peyğəmbər ağacla danışdı əslində. Soruşdu ki, ilahi bu sənsən, yağaz dedi ki, mən ağacı danışdırıram. Yəni sənə sözlərimi ağacın vasitəsilə çatdırıram. Ağacı danışdırdı və s. və ilaxir. Bu kimi, bir də ki, bir mələyin, bir elçinin göndərilməsi ilə ki, peyğəmbərlərin bəzilərini də alimlərin Allahı öz sözlərini peyğəmbərləri, mələkləri vasitəsilə bəşəriyyətə, xüsusən peyğəmbərlərə çatdırmışdı. Başqa bir, bax bu Allahın danışığıdır ki, ayiyə əsasən Allah üç cür məxluqları ilə, bəndələri ilə danışır və orada da dedi ki, danışmaqda məqsəd bizim danışığımız kimi deyil, məqsəd onu çatdırmaqdır. Bir dənə maraqlı bir ayə vardı, Allah mütəal buyurur ki, Allah mütəal kainatdakı bütün varlıqları öz kəlməsi adlanır. Kəlmə danışanda hər danışımızda işlətdiyimiz həmin o ifadələrdir. Hərəsi bir məna ifadə edən sözlərdir də kəlmələr. Alimlərin Allahı bütün kainatdakı varlıqları öz kəlməsi adlandırır. Buyurur ki, de, əgər Rəbbinin kəlmələrini yazmaq üçün dəryalar mürəkkəb olsa və bir o qədər də ona əlavə etsəydik, yenə də Rəbbimin kəlmələri tükənməzdən əvvəl onlar tükələrdi. Bu ayədən, kəlimədən məqsəd nədir? Kəlimədən məqsəd bu aləmdəki məxluqatlardan hər birini ki, Allah mütəal öz kəlməsi adlandırır. Demək istəyir ki, hər bir məxluq bir mənanı ifadə edir. Bunu demək istəyir. Demək istəyir ki, bu aləmdəki məxluqlar ki, mənim kəlimələrimdir. Bu deməkdir ki, yəni insan bu aləmdəki bütün yaradılışların hər birinə fərd-fərd baxsa, orada bir məna ifadə olunub. Hər bir fərd öz Rəbbi barəsində bir şeylər demək əzmindədir. Diqqət edin bu məsələyə. Ona görə də ariflər barəsində deyirlər ki, onlar hər an sanki Allahla danışırlar. Sanki Allahı eşidirlər. Bax bu haldadırlar. Niyə? Onlar hər nəyə baxsalar Allahın qudrətini görürlər. Sanki bütün yaradılış Allah barəsində onlarla danışır. Birdən gülə baxsalar, birdən torpağa baxsalar, birdən hansısa bir tikiliyə baxsalar, məsələn bu tikili necə dayanıb üst-üstə, onu bir-birinin üzərində saxlayan nədir, hansı qüvvələrdir, hansı fiziki qüvvələrdir və s. və ilahi kimi məsələr. Diqqət edin, ona görə də bütün bəsirət əhli, yəni bütün o qəlbi parçalanmış, ümumiyyətlə bu məsələyə diqqət edən insanları barəsində nə olur? Allahın bütün yaratdıqları, bütün yaratdıqları nə olur? Əslində Allahın bir kəliməsi olur ki, yəni hər biri insana Allah barəsində bir xəbər verir. Hətta ariflər bunu təcalla adı ilə adlandırırlar. Deyirlər ki, bütün yaradılış Allahın bir sifətinin təcallasıdır. Hər bir yaradılışda, hər bir məxluqda Allahın bir təcəllası vardır. Hər bir şey Allahdan bir Allah'a bir cür tərənnüm edir. Onun cür də ariflər bu həyatda çox diqqətlidirlər. Onlar ki, qəlbləri nurani olub, onlar ki, qəlbləri paçlaşıb. Hər an Allahın bir mənada Allahın yaradılış aləmdəki ecazkarlıqlarını görürlər, eşidirlər. Və bu ləzzətə qərq olurlar. Çünki bütün varlıqlar Allah barəsində nələrisə insana xatırladır. O cümlədən başqa bir ayədə Həzrəti İsa Peyğəmbər Allahın kəlməsi adlanır. Çox maraqlıdır. Buyurur ki, Məryəmə çatdırdığı bir kəlmə. Yəni Həzrəti İsa Allahın Məryəmə verdiyi, əta etdiyi, çatdırdığı bir kəlmə. Yəni Həzrəti İsa əleyhissalam. Nə deməkdir bu? Çünki Həzrəti İsa'nın dünyaya gəlməsi ki, möcüzəvi şəkildədir. Həzrəti İsa atası olmadan
dünyaya gəlib. Bu çox möcüzədir. Və alimlər Allah deməsidir ki, bu da mənim kəlimələrimdən biridir. Və yəni bunun vasitəsilə də bir söz demək istəmişəm. Demək istəmişəm ki, yəni mənim məsələn, əlbəttə hər bir məxluqla bir söz yox, bir məna yox. Yüzlərlə məna bəsirə təhli üçün, arif üçün çıxa bilər. Məsələn, Həzrəti İsa'nın varlığında, məsələn, Allah demək istəyib ki, mənim qüdrətim bu qədərdir. Ata valideyn olmayan bir kəs də, bir kəsi də dünyaya gətizdirə bilərəm. Və s. və ilə axır. Deməli, Həzrəti İsa'nı da Allah müteal öz kəliməsi adlandırır. Demək istəyir ki, bunu biz təkəllüm sifətindən danışırıq, Allahın danışmasından. Demək istəyir ki, mənim bu feilimdən, işlərimdən biri olan Həzrəti İsa vasitəsi ilə də bəndələrimə çatdırdığım sözlərim var. Bəndələrimə deyəcəyim məsələlər var. Ki, Quranın bəzi yerlərində, çox yerlərində Allah müteal buyurur ki, onlar məsələn, göylərin və yerin yaradılışı barəsində düşünməzlərmi? Göylərin və yerin yaradılışında ağıl sahibləri üçün ibrətlər vardır. Alimlərin Allahı insanları bütün bu yaradılışa, məxluqatlara, yaratdığı məxluqlarda düşünməyə çağırır. Buyurur ki, hər bir yaradılışda ibrətlər vardır. İbrət budur ki, yəni o şeylərin vasitəsi ilə mən bir şeylər çatdırmaq istəmişəm. Mən böyük bir həqiqətləri çatdırmaq istəmişəm. Bax, buna Allahın təkəllüm sifəti deyilər. Danışmaq sifəti deyərlər. Danışır, yəni Allah mütəkəllimdir. Danışır o mənada ki, öz istəyini bəndəsinə çatdırır. İndi Allahın danışmağı bizim danışmağımız kimi deyil. Allahın danışmağı elə həmin o mənaları hər hansısa bir vasitə ilə öz maddi olan bəndəsinə çatdırmasıdır. Bax, bu bir məsələ Allahın təkəllüm sifəti barəsində. Dedi, feili sifətlərdəndir. Çünki Allah və məxluq nəzərə gəlir və oradan bir danışmaq feili nəzərə gəlir ki, bu da dini terminologiyada mütəkəllim, təkəllüm sifəti kimi təkəllüm sifətdir. Mütəkəllim isə Allah mütəala nisbətdədir, deyilir. Allahın başqa bir feili sifətin alim kitabda gətirir ki, sidqdir, sidq. Sidq yəni doğruçuluq. Siddiq də həmin sözdəndir. Sadiqlik həmin sözdəndir. Doğruçu olmaq. Aləmlərin Allahının bir feili sifəti də doğru danışmaqdır. Yenə də feili sifətdir. Allah və məxluq var. Qarşısında bir kəs var, kəslər var, onlara, onlarla doğru danışır və oradan bir sifət ayrılır, yəni oradan bir sifət anlaşılır, bir feili sifət. Ona da biz feili sifət deyəcəyik, çünki qarşı tərəf var, qarşı tərəfin nisbətindən alınan bir sifətdir. Qarşı tərəf varsa, ondan alınan bir sifətə feili sifətlər deyəcəyik. Və onlardan biri də sidqdir, sadiqlikdir, yəni Allahın doğru danışmağıdır. Bu sifətdən vəhy və əqli əsasən belə nəticə alırıq ki, alimlərin Allahın sözlərində heç vaxt yalan yoxdur. Allah, alimlərin Allahının sözləri var, fikirləri var. Məsələn, vəhdə bizə nələrdən danışıb, ahirətdən danışıb, ahirətin varlığından danışıb, oradakı nimətlərdən danışıb, oradakı cəhənnəm və əzablarından danışıb və s. və ilaxir məsələlərdən danışıb və biz bilirik ki, onun sözündə əsla yalan yoxdur. Və bunu da ağıl və vəhdə açıq-aşkar təsdiqləməkdədir. Çünki kim yalan danışar? Yalanı kim danışar? Yalanı cahil, nadan, bilməyən, aciz kəs danışar, qorxaq kəs danışar. Bir kəs qorxar, yalan danışar. Bir kəsin ehtiyacı var yalan danışmağa, ona görə yalan danışar. Bir kəs nadandır, cahildir, xəbərsizdir, ona görə danışar. Biz isə bilirik ki, bu sifətlər Allahdan uzaqdır və Allah bu sifətlərdən münəzzəhdir, ona görə də. Və həmçinin yalanın özü də pis işdir, ona görə də alimlərin Allahı heç vaxt yalan danışmaz. Ona görə də alimlərin Allahı sadiqdir, siddiqdir. Və o sifətlərdən, o sifət də həmin o sidq sifətidir ki, Allahın feili sifətlərindən biri də sidqdir. Başqa bir sifəti ilə tanış olaq alimlərin Allahının buyurur ki, həmin o Allahın cəmal sifətlərindən, eyni zamanda feili sifətlərindən biri də hikmətdir və
həkimlikdir. Yəni hikmət sahibi olmaq. Həkim yəni hikmət sahibi olmaq. Bəli, alimlərin Allahı hikmət sahibidir. O bütün hər şeyin həqiqətlərindən xəbərdardır. Eyni zamanda bütün işləri, danışıqları, feilləri, aktları bütün hamısı hikmət əsasındadır. Hikmətin əksi mənasızlıq və boş-boşunadır. Yəni, bir kəs hər şeyi yerbə yerində mənasız olmayacaq şəkildə yerinə yetirsə, buna hikmətli deyərlər. Başqa bir adından həkim də deyərlər. Aləmlərin Allahı da belədir. Ona görə də aləmlərin Allahı hikmətlidir deyəndə bir neçə dənə məna nəzərə gəlir. Yəni, Allahın feilləri, işləri, aktları son dərəcə mükəmməl və yerli yerindədir. Və başqa bir məsələ də buradan anlaşılır ki, Allah Taala əbəs və gərəksiz işlər görməkdən münəzzəhdir. İki ayə ilə bunu ispat etmək olar. Buyurur ki, bir ayədə buyurur ki, bu, hər şeyi bacarıqla yerli yerində edən Allahın gördüyü işdir. Bax, bacarıqla heç yerli yerində edən Allahın işidir. Yəni, hikmətlidir. Yəni, hər şeyi yerli yerində. Belə bir aləmdə belə bir yaradılış tapmaq olmaz ki, deyilsin ki, bu yersiz yaradılıb. Bunu yaratmağın yeri yox idi. Bax, belə şeylər mümkün deyil. Həm biz bunu əqlimizlə, təcrübə ilə də bunu anlaya bilərik. Eyni zamanda da vəh açıq-aşkar buyurmaqdadır. Başqa bir ayədə isə buyurur ki, biz göyü, yeri və onların arasında olanları boş-boşuna yaratmamışıq. Yəni, nə yaratmışıqsa hamısının hikməti vardır. Bax, bu da Allahın feili sifətlərindən üçüncüsü idi ki, burada həmin o hikmət həkimlik sifəti idi. Bu da feili sifətlər bölməsi idi ki, bununla da qutardıq. Bu kitabda 3 dənə feili sifət zikr olundu. 3 ən mühüm feili sifət zikr olundu. Təbii ki, başqa feili sifətlər də var. Ancaq bu kursluq bu qədəricə kifayətlənirik. İnşallah gələn kurslarda daha artıq həm sifətlər sadalayacaq, həm də onların daha dərin fəlsəfi izahlarına, sübutlarına, argumentasiyasına toxunacaq. Başqa bir mövzu, Allahın dediyimiz kimi sifətləri subuti və səlbi olur. Yəni, Allahda olan sifətlər və Allaha yaraşmayan sifətlər. Ona camal və calal da deyirdik. Allaha yaraşanlar camal sifətləri, Allaha yaraşmayanlar isə calal sifətləridir. Deməli, səlbi sifətlər həmin o calal sifətlər barəsində danışacaq. Deyəcək ki, Allahın zatı mütləq kamal və zənginlik olduğundan hər cür naqislik və ehtiyac Allahdan uzaqdır. Allahı belə bir şeylərlə vəsf etmək olmaz. Ona görə də həm əqlən, həm də nəqli cəhətdən hədislərdə və Quran ayələrində Allah mütəalın belə sifətlərdən uzaq olduğu bildirilir. O sifətlərdən çox saymaq olar, amma bir neçəsini burada deyəcək ki, biri budur ki, Allah cisim deyil. Allah cisim deyil, çünki cisim maddənin xüsusiyyətidir. Cisim üç cəhətlidir və o cəhətlərin hər biri biri digərinə möhtacdır və s. kimi fəlsəfi məsələlər, fəlsəfi argumentlər. Yəni, Allah mücərrəddir, Allah cisim deyil. Çünki cisim, yenə deyək ki, maddənin xüsusiyyətlərindəndir. Eyni zamanda Allah üçün heç bir məkan yoxdur. Allah üçün heç bir zaman yoxdur. Çünki məkana sahib olma, zamana sahib olma cismin xüsusiyyətlərindəndir, maddənin xüsusiyyətlərindəndir. Və cism olmaq, maddilik olmaq isə bir mənada aləmlərin Allahı üçün nöqsandır. Çünki aləmlərin Allahı mücərrət varlıqdır, çünki aləmlərin Allahı bəsit varlıqdır və bu sifətlər Allahda gərək olmasın. Başqa bir naqisliyə dəlalət edən sifət görünməkdir. Aləmlərin Allahın görünməyi. Əlbəttə biz bilirik ki, maddi olan şeylər görünür. Mücərrəd şeyləri insan görə bilməz. Ümumiyyətlə, gözlə görünən bir şeylərin aşağıdakı şərtləri var. Biri budur ki, görünən şeylər gərək bir müəyyən bir məkanda və cəhətdə olsun, səmtdə olsun. Başqa şey budur ki, başqa bir şərti budur ki, qaranlıqda olmasın və hökmən onun üzərinə işıq düşsün.
Başqa bir şərti budur ki, görənlə görünən arasında hansısa bir məsafə olsun. Bunların hamısı nöqsan tərəfləridir deyə, maddiyə aid olan xüsusiyyətlərdir deyə heç bir vəclə aləmlərin Allahında ola bilməz. Nə bir məkan və cəhətdə olmaq, nə qaranlıqda olub üzərinə işığın düşməsi və yaxud da görənlə onun arasında məsafə də, çünki aləmlərin Allahına bizim aramızda heç bir məsafə anlamı yoxdur. Mücərrəd varlıqla maddinin arasında bizim anladığımız maddi məsafə anlamı yoxdur. Ona görə də biz Allaha görsənsin, Allah görsənəndir, Allahı görəcək kimi məsələləri də deyə bilməliyik. Nə bu dünyada, nə də ahirət aləmində Allah üçün görünmə məsələsi yoxdur. Bir nəfər Həzrət Əli Aleyhisselamdan soruşdu ki, ya Əmirəl Müminin, Allahı görürsən mi? Həzrət buyurdu ki, görmədiyimi ibadət etmərəm ki. Adam görmədiyini necə ibadət edir? O adam təəccübləndi, soruşdu ki, ya Ali, onu necə görürsən? Onu görməyin keyfiyyəti nədir? Həzrət buyurdu ki, yox, o görmək bu gözlə deyil. Bizim bədənimizdə olan gözlə deyil. Onu ancaq qəlb gözü ilə anlamaq olar. Qəlb gözü həmin o ruh, məqsəd ruhdur da. Ruhdur, yəni alimlən Allahı özü mücərrət varlıqdır deyə, bizim də daxilimizdə bir mücərrət tərəfimiz olan ruhumuz var deyə, onlar bir-birlərini dərk edib anlayarlar. Ümumiyyətlə, görmək insanın xüsusiyyətlərindəndir. Yəni, insanlar görmə prosesi, bu cür görmə maddinin xüsusiyyətlərindəndir. Mücərrədin görmə prosesi başqadır. Görməkdən məqsəd əgər bir şeyə agah olmaqdırsa, bir şey tam əhatə etməkdirsə, mücərrəddə o şey var, əhatə etmə var, ancaq bizim gördüyümüz kimi deyil. Ki, ümumiyyətlə, bunun özündə də bir xeyli fəlsəfi məsələlər var ki, ümumiyyətlə, görmə nə deməkdir, biz əşyaların həqiqətini nə dərəcədə görürük, necə görürük, bunun da özü böyük bir mövzudur ki, bura girmək istəmirik. Amma Həzrət Əli Aleyhisselamın dediyi kimi, insan öz Rəbbini görə bilər. Ancaq necə görə bilər? Ruhunun gözü ilə görə bilər. O da belə görmə deyil, o da anlamadır. Ruhu ilə Rəbbini anlaya bilər, dərk edə bilər. Çünki Rəbbi ki, mücərrətdir, insanda da mücərrət bir hissə vardır. Onların bir-biri ilə sinxiyyəti var deyə, onlar bir-birlərini anlaya, dərk eləyə görə bilərlər. Ona görə də kamil iman nəticəsində hasıl olan batini müşahidə və Allahı qəlb ilə görmək isə tamam başqa bir mövzudur ki, ilahi övliyalar üçün bu müyəssərdir. İlahi övliyalar öz rəblərini görə bilərlər. Və bilirsiniz ki, Həzrəti Musa ilə də bir hadisə baş vermişdi. Qövmü onunla istəyirdi ki, sən elə et ki, biz sənin Rəbbini görək. Həzrəti Musa da Quran ayəsini oxuyuram sizə. Buyurdu ki, ey Rəbbim, özünü mənə göstər, sənə baxım. Çünki onlar öz qövmü onu çox təkid edirdilər. Həzrəti Musa da naçar qalıb bunu deyirdi. Və Allah mütəala da, bilirsiniz, orada bəzi möcüzə hadisələr oldu. Hətta Allah təcəlli elədi. Onlar dünyalarını dəyişdilər, sonra Allah onları dilitdi və s. kimi tarixi məsələlər ki, onlara girmirəm, amma aləmlərin Allahı bu söz dedi ki, sən məni heç vaxt görə bilməzsən. Sən məni heç vaxt görə bilməzsən, bu demək ki, yəni mən görsənən deyiləm. Məni bu gözlə görmək olmaz, amma qəlb gözünlə anlaya bilərlər. Bir dənə ayə var. O ayədə buyurulur ki, o gün neçə-neçə üzlər sevinib güləcək, öz Rəbbinə baxacaqdır. Bəzilə elə başa düşüblər ki, öz Rəbbinə baxacaqdır, yəni sözün həqiqi mənasında Rəbbinə baxacaq və görəcəkdir. Bəzi əqidələr vardır ki, onlar belə təsəvvür edirlər ki, biz bu dünyada görməsək də, amma ahirət aləmində Rəbbimizi görəcək. Bu səhv təfəkkürdür və İslamın prinsipləri ilə daban-dabana ziddir. Belə şey ola bilməz, çünki aləmlərin Allahı görsənən deyil. Nə bu dünyada, nə ahirətdə, amma qəlb gözü ilə Allahı olduğu kimi, yəni bir yerə qədər təbii ki, qəlblə insan anlaya bilər, dərk eləyə bilər. Bu özü bu gözün görməyindən daha mükəmməl bir
dərkdir. Ümumiyyətlə, insanın idrak üzvləri var da, hiss üzvləri var. Biri dadı bilmədi, biri görmədi, biri eşitmədi. İnsan bir hüzuru olaraq dərk edir, bir hüsulu olaraq dərk edir. Həmin o hüzuru olaraq dərk etmək, hüzuru budur ki, məsələn, biz aclığı necə dərk edirik? Biz sevgini necə dərk edirik? Biz qorxunu necə dərk edirik? Bax, bunlar hüzuri idrakdır. Bunları biz hüzurən dərk edirik. Yəni, o bizim daxilimizdədir. Biz onu ruhumuzun özü ilə dərk edirik. Ona görə də belə bir dərk gözün, qulağın və yaxud da digər hiss üzvlərimizin anladığından daha dəqiq və dərindir və daha yaxındır. Yəqin ki, siz də mənimlə razılaşırsınız. Biri var, biz hansısa bir səsə eşidək, dərk edək. Biz nəyisə görək, dərk edək. Bir də var ki, biz nəyisə daxilimizlə dərk edirik. Yəni, nəfsimizlə, ruhumuzla dərk edirik. Məsələn, qorxmaq, sevmək, nə bilim, və s. kimi hisslər. Bu hissləri biz daxilən, hüzurən, buna hüzuru deyilir, hüzurən dərk edirik. Ona görə də aləmlərin Allahını da insan hüzuru olaraq, nəfs yolu ilə, yəni ruhu ilə anlayırsa, bu özü zahiri görmələrdən daha şiddətlidir. Yəni zahir. Ona görə də insan nöqsana tərəf meyillidir. Çünki o maddidir deyə hər şeyi belə ölçür. Ancaq ondan daha şiddətli idrak növləri vardır. Yəni insan arif olduğu sürəcə, yəni qəlbi müşahidəsi ilə daha artıq, yəni bundan daha artığın görür. Alimlərin Allahı ona görə görsənmir ki, görə bilmirik ki, yəni o görsənən növdən deyil. Yəni biz onu görmək üçün gərək o maddi olsun ki, çünki bizim bu gözlərimiz maddiyə hesablanır. Bu maddini görə bilər. Amma o mücərrəddir deyə bizim ruh tərəfimiz onu görə bilər, onu anlaya bilər, onu dərk eləyə bilər. Ki burdan artıq istəmirəm dərinliyə gedir. Ona görə də buyurur ki, o gün neçə-neçə üzlər sevinib güləcək və öz Rəbbinə baxacaqdır. Belə ayələri oxuyanda bilmək lazımdır ki, Quranda məcaz deyilən bir şey vardır. Aləmlərin Allahı insanların dillərinə uyğun da bəzi sözlərdən istifadə etmişdir. Yəni, o da məcazi mənada Rəbblərinə baxacaqlar. Yəni, öz bir mənada öz Rəbblərinə onlardan bir umacaqları olacaq. Onların Allahın, yəni onların Allahın mərhəmətindən, mərhəmətlərinin intizarında olacaqlar. Bu ayədə nədir? Bu ayədə budur ki, o gün neçə-neçə üzlər sevinib güləcək və Allaha baxacaqlar, öz Rəbblərinə baxacaqlar. Yəni Allahın mərhəmətinin intizarında olacaqlar. Yəni gözlərini Allaha dikəcəklər. Baxın, eyni ilə belə. Baxacaqlar, yəni bizdəki təbir belədir də, gözünü ona dikmək. Yəni ondan bir mərhəmət udmaq, ummaq, onun mərhəmətinin intizarında olmaq. O gün neçə-neçə üzlər sevinib güləcək və öz Rəbbinə baxacaqlar. Yəni, Allahdan bir gözləntiləri olacaq. Bax, bu mənadadır. Nəinki Allaha baxacaqlar, aləmlərin Allahı qiyamətdə həşr olub və insan da ona baxsın, qəti şəkildə belə bir şey deyə bilmək. Elə bilirəm ki, bu məsələni siz əzizlərə çatdıra bildim. Əqidə tohid bölməsində bu kursluq bizim axırıncı mövzumuza giririk. Bu da xəbəri sifətlərdir. Xəbəri sifətlər nə deməkdir? Təbii ki, Allahın zatı və feyli sifətləri var. Xəbəri sifətləri də bir mənada əlavə olaraq kəlam alimləri gətiriblər ki, bu da Allahın müəyyən bir belə deyək, Allahın özü barəsində kənardan verilən bir xəbərlərdir. İndi burada deyəcəyik onları nə deməkdir? Onların özləri əslində Allahın zatına aidiyyəti yoxdur. Nə zatına, nə feilinə aidiyyəti yoxdur. Sadəcə Allah barəsində bəzi deyilmiş məsələləri barəsində olan xəbərlərdir. Bax, belə bir şey demək olur. İndi mən oxuduqca siz görəcəksiniz. Məsələn, Quranda bəzi ayələrdir Allahın əli sözü keçməkdədir. Məsələn, ayələrdən biri budur. Sənə beyət edənlər şübhəsiz ki, Allaha beyət etmiş olurlar. Allahın əli onların əllərinin üzərindədir. Bax, bu əl Allahın əli olan üzərində, axı biz demişdik ki, Allah cisim deyil, Allahın əli yoxdur, Allah ümumiyyətlə hissələrdən təşkil olunmayıb, tərkiblənməyib. Nə deməkdir bu? Bax, bu kimi şeylərə xəbəri sifətlər deyilər ki, hansısa bir məsələdən xəbər verir.
Veyahut da Allah'ın üzü Quran ayəsində gəlir. Allah'ın gözü veyahut da taxta qərar tutmaq. Bu kimi məsələlər gündəmə gəlir. Birinci ayəni şərh eləyəndə alimlər belə deyirlər. Əvvəla bayaq dediyimiz kimi Quranda məcaz vardı. Məcazı məsələlərə də alimlərin Allahı toxunmaqdadır. Çünki biz bunları hardan başa düşürük? Biz bunları əqli və nəqli dəlillərə baxırıq. Görürük ki, mümkün deyil ki, onlar öz həqiqi mənasında olsun. Biz Allaha desə Allahın əli var. Nə deməkdir ki, yəni Allahın əli var, onda bu cisim oldu ki, mücərrədin heç bir hissəsi olmur da axı. Mücərrə alimlərin Allahı bütün nöqsan sifətlərdən, tərkiblənməkdən uzaq idi. Necə ola bilər Allahın əli var? Bəs onda bu ayəni necə biz izah edəcəyik? Orada gətirir ki, sənə beyət edənlər şübhəsiz ki, Allaha beyət etmiş olublar. Allahın əli də onların əlin üzərindədir. Allahın əli də onların əlin üzərindədir. Yəni alimlərin Allah deməsidir ki, mən də sizin arxanızdayam. Mən də öz qüdrətimlə sizin arxanızdayım və sizlər mənim pənahımdasınız. Ki bu məcazi sözü bizlər də işlədər. Deyərik ki, məsələn, bu işimizi filankəsin əli ilə həll elədik. Əli ilə həll elədik, o demək deyir ki, əlini götürüb apardıq, nəsə bir iş gedirdik. Xeyr. Demək istəyir ki, bu adamın qüdrəti sayəsində elədik. Aləmlərin Allah dedir, mənim əlim də sizin əlinizin üzərində, yəni mən də sizin arxanızda, mən də bu işdə varım, mən də bu işdə sizin köməkçinizəm. Ki bundan başqa cürə ola bilməz. Yəni mənim də əlim onların əllərinin üstündə, onlar beyət ediblər, mən də əlimi gətirirəm, qoyuram. Bu heç bir vəclə nə əqlə sığan bir şey deyil, nə də ki biz Quran ayələrini və digər hədisləri oxuyanda belə bir şeylərlə zidd olur. Ona görə də başa düşür ki, Allahın məcazı mənə də bunu demək istəyir. Başqa bir ayə Allahın üzü barəsindədir. Allahın üzü. Buyurur ki, Vəchullah. Yer üzündə olan hər kəs fanidir, ancaq əzəmət və kərəm sahibi olan Rəbbinin üzü baqidir. Və yaxud da ayənin özündə belə deyilir ki, Şərq də, qərb də Allahındır. Hansı tərəfə üz tutsanız, Allahın üzü oradır. Hansı tərəfə üz tutsanız, Allahın üzü buradır. Bəzi məsələdə elə başa düşüblər ki, Allahın üzü həmin bax bundan söhbət gedir. Amma biz deyəcəyik ki, Allahın üzü yoxdur ki, yəni belə deyil ki, Allah maddi deyil ki, onun bir üzü olsun, biz onun üçün üz təsəvvür edək. Ona görə də Allahın üzü oradır, yəni Allah o səmtədir. Allah o yəni insan hansı tərəfə çevrilsə aləmlərin Allahı onu görür. Bu mənada, yəni məcazi mənada işlənmiş məsələdir. Nəinki aləmlərin Allahının bir üzü vardı. Çünki məsələn burada bir misal çəkir, deyir ki, bir ayədə keçir ki, yer üzündə olan hər kəs fanidir, ancaq əzəmət və kəlam sahibi olan Rəbbinin üzü baqidir. Yəni hər şey aradan gedəcək, ancaq Rəbbin üzü qalacaq. Əgər belə olsa, onda Rəbbin digər tərəfləri necə olacaq? Əgər təkcə Allahın üzü qalacaqsa, bəs digər tərəfi. Bəs məlumdur ki, burada da Allahın üzü, yəni elə özü mənasındadır. Yəni insanların üzü Rəbbinə tərəfdir, Rəbbin üzü onlara tərəfdir. O deməkdir ki, yəni biz də belə şeylə biz də bu sözlərdən istifadə edirik. Deyirik ki, bizim üzümüz Kərbəlaya tərəfdir, bizim üzümüz evə tərəfdir. Üzümüz deyəndə məqsədimiz bu üz demək deyil ki, səmtimiz o istiqamətidir demək. Mənasındadır. Əlbəttə bu məsələləri çox rahat və aydın başa düşülən məsələlərdir deyə çox da dərinə getmək, bəzən çox izah eləməklə elə bilirəm ki, sizlərə yorucu olur. Ancaq siz təsəvvür edin ki, bəzi məzhəblər əqli kənara qoyurlar deyə. Onlar deyirlər ki, biz vəhyi anlamaqda əqli kənara qoymalıyıq. Əqil vəhyi anlaya bilməz. Və onlar deyirlər ki, Quranda heç bir məcaz yoxdur. Məcaz yoxdur, ona görə də Quran nə yazıbsa odur. Ona görə də mən bu ayələri məcbur qalıram belə dəfələrlə, dərinliyi ilə. Əlbəttə sizlərdən çoxu yer var mənə irad eləsin ki, ay müəllim, bu ki, sadə, başa düşülən məsələdir. Bu qədər geniş izah eləməyə nə ehtiyac var? Ancaq bu İslamda mübahisəli məsələlərdəndir deyə mən hər tərəfini deməyə məcbur qalıram ki, birdən sizlər harçansa belə bir iradla rastlaşsaz, mən bu dediklərim sizin yadınıza düşsün. Geniş izah edirəm ki, sizin yadınıza düşsün. Bax, bir məsələdə həmin Allahın
üzü məsələsidir. Bir məsələ də Allahın gözü məsələsidir. Buyururdu ki, Allah Müteal Həzrəti Nuh'a buyurdu ki, ey Nuh, gözümüz altında və vəhyimiz üzrə gəmini düzəlt. Buradan da bəzi məsələlər, həmin məsələlər belə başa düşüblər ki, Allahın gözü vardır. Ancaq yenə də həmin məcazdır. Allahın gözü, yəni həmin o nəzarətimiz mənasındadır ki, bizlər də bunu işlədərək ki, məsələn, filan kəs uşaqda gözün olsun, gözün onun üzərində olsun. Təbii ki, bu gözdən məqsəd getmir. Demək istəyir ki, nəzarətin olsun. Bu da həmin o məsələdir. Və taxta qərar tutmaq. Aləmlərin Allahı buyurur ki, Rəhman taxtın üzərində qərar tutmuşdu. Taxtın üzərində qərar tutmuşdu. Bəzi məsələlər yenə də bunu zahirən başa düşüblər. Onlar belə deyirlər ki, güya Allahın hansısa bir ərşdə bir mülkü var və Allah öz taxtında əyləşib. Çünki Quranda da söz keçir, buyurur ki, Rəhman Allah taxtın üzərində qərar tutmuşdu. Və bu kimi məsələləri gündəmə gətirirlər, belə bir şeylər deyirlər. Ancaq təbii ki, biz deyəcəyik ki, bu da yenə məcazi mənadadır. Bunun mənası isə budur ki, məxluqat Allahın mütləq hakimiyyəti altındadır. Alimlər Allah demək istəyir ki, mən ki, taxta qərar tutmuşam, hakimiyyət taxtında qərar tutmuşam. O demək istəyir ki, bütün məxluqat mənim hakimiyyətimdən kənar deyil. Heç kəs mənim hakimiyyətimdən kənara çıxa bilməz. Bu, sadə və rahat anlaşılan mənası və əqli və nəqli dəlillərlə bizə çox sadə aydın olan bir məsələdir. Yenə deyirəm ki, bu Allah mütəala buyurur ki, o taxta qərar tutmuşdu. Yəni o hər, yəni o hakimiyyət taxtındadır. Bizlər hakimiyyət kürsüsü falan sözlər ki, işlədərik. Həmin o taxta, həmin o mənadadır. Yəni aləmlərin Allahı taxta əyləşib, o demək deyil ki, gözümüzün qabağına bir taxt gətiririk və nəuzubillah Allah da orada əyləşir. Bu məna heç bir vəclə ola bilməz. Demək istəyir ki, aləmlərin Allah öz məxluqatı, öz hakimiyyəti altında idarə edir. Bax, bu da Allahın xəbəri, sifətləri barəsində. Bugünlük bu qədər. Sağ olun.